Kanalımıza müraciət edən Yeganə Mustafayevə bildirir ki, onun oğlu Hüseyin Mustafayev 2-ci Qarabağ müharibəsində iştirak edib. Oktyabrın 27-si Xocavənd rayonu Qırmızı Bazar qəsəbəsində yaxınlığına düşən mərmi nəticəsində ağır yaralanıb. Çox qan itirib, huşsuz halda qalıb. Daha sonra Biləsuvar xəstəxanasına gətirilib. Oktyabrın 31-i hərbi mərkəzi hospitala gətirilib, 33 gün ağır kəsicilərlə yaşayıb. Daha sonra Azərbaycan Dövlət Tibb Universitetinin tədris cərrahiyyə klinikasına əməliyyat üçün gətirilib, 8 dekabrda əməliyyat edilib. Əməliyyatı ağır keçib və həmin əsnada qanaxması olduğu üçün 9 dəqiqə beyninə oksigen çatmayıb. Ürəyi 2 dəfə masajla oyadılıb, lakin beyin oyanmayıb və o gündən bəri koma vəziyyətindədir. Yeganə xanım həmçinin övladına həkimlərin nə qədər yaxşı baxmasından asılı olmayaraq vəziyyətinin dəyişmədiyini, müalicəsinin yalnız xarici ölkələrdən birində ola biləcəyini bildirir və bununla bağlı Azərbaycan Respublikasının prezidentindən, aidiyyəti qurumlardan və vətən övladlarından öz dəstək və köməklərini əsirgəməmələrini istəyir. Mən Mustafayevə Yeganə zaman qızı Tovuz rayonunun Xatanlı kəndində anadan olmuşam. Hal-hazırda 3 oğlum var. Onun ikisi hərbiçidir. Şükür oğlumun biri sağ salamat gəldi. Bu birisi oğlum da Mustafayev Hüseyin İslam oğlu. Bu da çox saylı qəlpə yarasından səsi, nəfəsi üstə gəldi. Buna da şükür oxudum. Dedim Allah sağ şükür, balam salamat gəlib. Bir yoxdur qəlpə yarası. Hamı qəlpə, hamı da var bu qəlpə yarası. Sağalar inşallah. Oğlum sentyabrın 27-si müharibə başladı, müharibəyə getdi. 2012-ci ildə xüsusi təyinatlıyə Mehriban Əliyevanın, Mehriban xanımın xeyir duasından gəlib, ona məktub yazıb, onun müraciətinlə, onun xeyir duasından bu sənətini, peşəsini sevib, bu sənətə yiyələnibdir. Allaha and olsun, ailəsinə bir saat vaxt ayırmayıb, işini, peşəsini o qədər sevib, vətənini, generalını o qədər sevib, hökumətini, devlətini o qədər sevən bir oğul olub. Oktyabrın 27-sinə qədər oğlum 2 dəfə yaralandı. Yüngül yaralı bir kəllə beyin travması aldı. Müharibənin 2-ci günü Murov dağı yüksəkliyinə döyüş zamanı. Sonra tibbi yardım palatqada aldı, yenə qabağa getdi. Bir də Füzuli uğrunda döyüşdə oğlum topuq nahiyəsindən, sol ayağının topuq nahiyəsindən qəlpə yarası aldı. Yenə palatqada, o hərbi hissədə, hospitala gəlmədi. Orada tibbi yardım aldı, yenə qayıtdı önə, qabağa. Oğlum oktyabrın 27-si günü Xocavənd rayonunun Qırmızı Bazar qəsəbəsində ağır yaralandı, minamyot düşdü yanına. Orada çoxlu qan itirib, huşsuz halda qalıb, yoldaşları çıxardıb gətiriblər. Biləsuvar xəstəxanasına. Biləsuvar xəstəxanasında yenə ağrı kəsicilər tibbi yardım yüngül vəri olunub, oradan gəlib oktyabrın 31-i günü hərbi mərkəzi hospitalımıza, qastro şöbəsinə. Burada bir ay, 3 gün balam ağrı kəsicilərlə o həddə düşüb ki, balam da ağrıya dözə bilməyib. Çox kəskin ağrılarla, Medira hospitala ana aparatları aparılıb. Orada Medira hospitalda 80-ə yaxın buna qəlpə qoyulub. Arxa hissəsi, arxa tərəfdən. Üz üstə yıxılıb, minamyot düşəndə bircə başını gözləyib, başını qoruyub. Arxasından çox qəlpə yarası var. Sonra bunu Azərbaycan Dövlət Tibb Universitetinin tədris cərrahiyyə klinikasına gəlib. Əməliyyat üçün. Dekabrın 8-də oğlum əməliyyat olub. Dekabrın 8-dən ağır əməliyyat keçirib, qanaxma olub əməliyyatda, ürək dayanıb, 9 dəqiqə beyin oksigen çatmayıb, beyin ölüb, ürəyi 2 dəfə masajla oyadıblar, beyin oyanmayıb. O gün bu günə kimi 42 gündür balam koma vəziyyətindədir. Əldə, əyaqda hərəkətlər var, ancaq beyində hərəkət yoxdur, huşsuz. Bu vəziyyətdə təzdən 15 gündən sonra tədris cərrahiyyədən, klinikadan 15 gün yatandan sonra təzdən təkrar bunu hospitalın, mərkəzi hospitalın ürək damar reanimasiyasına yerləşdiriblər. İndi hal-hazırda hospitalın, mərkəzi hospitalın ürək damar reanimasiyasında ağır vəziyyətdədir, koma vəziyyətindədir. Mən balama kömək istəyirəm. Mən dövlətimlə, onun rəhbərindən,
İlham Əliyevdən, onun xanımından, birinci xanım Mehriban Əliyevadan bir ana kimi, iki oğul göndərmiş müharibəyə bir ana kimi. Mən balama kömək istəyirəm. Mənim balamın çarəsi xaricdədir. Həkimlər sağ olsun, əlindən gələni eləyirlər. Ancaq nəticə yoxdur. Balam xaricə getsin, balam müalicə olunsun orada. Balam öz balalarının içinə qayıtsın. Öz ailəsinə sahib dursun. Balam bir atasız, anasız qız alıb. Onun həm atasıdır, həm anasıdır, həm qardaş başısıdır. Onu yarı yolda qoymasınlar. Kömək eləsin, Mehriban xanım. Kömək eləsin, prezidentim. Mənim balam öz həyatına qayıtsın, həyatını davam eləsin. Mən elə bilirəm ki, mənim balamı xaricə getsə, ona kömək olar, o qalxar, o yaşayar. Xahiş eləyirəm, şəhid sayı artmasına imkan verməsinlər. Qoy mənim balam nəfəsi səsi üstəkən, balam həyata qayıtsın. Arzum, diləyim, tək diləyim balamın qayıtmağıdır həyatına. Balamın sağlamlığına qovuşmağıdır. Başqa heç nə istəmirəm. Heç nə, hər bir kasıbçılığa dözərəm, ancaq bircə balam sağalsın. Bircə balam öz balalarını sahibsiz qoymasın. Toz rayonundan Mehdiyevə Nazilə. Bacımın dediyi sözlərin bütünlüklə, razılıqla əminəm. Mən Hüseynə çox həsəd aparıram. Çünki bu, o döyüşün qabağında ağır yaralı ola-ola öz əskərlərinə kömək eləyib, o yaralı kürəyində daşıyıb, onların necə köməyində durub, özü özündən xəbəri olmaya. Bu qədər də canfəşanlıqla, bu qədər onlara himayədarlıq eləyib. Ancaq özünün heç qan axması, yaralısı, özünün heç vecin olmayıb ki, ona nə təsir eləyib. Bu uşaq, bax, belə uşaq idi. Həqiqətən də, bu, necə ki, bu xüsusi təyinatda xüsusi yeri var idi. O, müharibə döyüş zamanında da öndə gedən, bu qənimətlərimizin ələ keçirilməsində, bu torpaqlarımızın özümüzə qayıtmasında həqiqətən də Hüseynin xüsusi yeri var. İlham Rəhimov, qurbanın oğlu, bu sənin fəxrindir, Tovuzun fəxri. Həqiqətən də Tovuzlular deyir ki, qartalımızdır, Tovuzun ən bir nömrəli qartalıdır. İndi mən sizdən xahiş eləyirəm. Bu bir nömrəli qartal necə ki canını fəda verdi bu vətənimizə, elimizə, obamıza, yurdumuza, alnımızın açıqlığına. Elə də bunu xüsusi qiymətləndirin. Bunun həyata qayıtmasına kömək olun. Xahiş eləyirəm. Mehriban xanımdan xahiş eləyirəm. Necə ki xüsusi təyinatda özünün xüsusi yeri var. Türkiyədən belə o medallarla, fəxri diplomlarla onun istirahətliyi olmayıb. Onun istirahətliyi təlimlərdə olub. Onun necə ki Hikmət müəllim Mirzəyev onu özü xüsusi seçib, necə ki Moskviya Kreml paradına göndərib. İndi də sizdən xahiş eləyirəm. Buna kömək eləyin. Bunu xaricin sağalmağına görə əlinizdən gələn o maddi vasayəti, maddiyyatı, durumu əsirgəməyin. Bu uşağımıza kömək olun, xahiş eləyirəm. Bunun cüt qız balaları var, bir yetim yoldaşı var, başına döy bağlayır. Nə imkanınız var əlinizdən gələni eləyin. Mən necə deyim, ana kimi, xala kimi. Mehriban xanım, yenə deyirəm, üzümü tuturam sizə. Necə siz qızıl ordumuza güvənmişsiniz. Hüseynimə güvənmişsiniz, qardaşlara güvənmişsiniz, öz deyimsiniz, qardaşlarım sizə güvənirəm. Biz analar da, mən ana da sənə güvənirəm. Mehriban xanım, iki gözümsən, qurban olum, Hüseynimi səndən istəyirəm.